son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Oktyabrın 31-i de Ermənistan Silahlı Qüvvələri Tərtər rayonu ərazisini ateşə tutub. Redaktor Az Xəbər verir ki, səhər saatlarından başlayarak düşmən yenidən dinc sakinləri hədəfə alaraq ağır artilleriyalardan istifadə edib. Ermənilər rayon ərazisində gün ərzində 30-a yaxın top mərmisi atıb. Xoşbəxtçilikdən ölən və yaralananlar olmayıb. Azərbaycan ordusu tərəfindən düşmənə qarşı adekvat tədbirlər görülür. Ermənistan Kiyevinin səhər saatlarından başlayarak güya Azərbaycan ordusunun bölmələrinin Xankəndi raket atəşinə tutması və nəticədə mülki əhaliyə maddi zərər vurulması barədə yaydığı xəbər yalandır və vəziyyəti gərginləşdirmək məqsədi daşıyır. Pravdazın xəbərinə görə bu barədə Azərbaycanın Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölmələrimiz yalnız düşmənin atəş nöqtələrinə zərbələr indirir. İzmir şəhərində baş verən zəlzələ nəticəsində ölənlərin sayı 24 nəfərə çatıb. Redaktor Az xəbər verir ki, yaralıların sayı isə 804 nəfərdir. Azərbaycan xalqı adından Türkiyə xalqına başsağlığı verir, ölənlərə rəhmət, yaralılara isə şəfa diləyirik. Cavab Ermənistandır və bizim sübutlarımız var. Çünki mülkü şəxslər və hərbçilər arasında ilk qurbanlar Azərbaycanlılar idi. Bu, bizə qarşı ardıcı surətdə üçüncü hərbi təxribat idi. Axaras xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev oktyabrın 28-də Almaniyanın televiziya kanalında müsahibəsi zamanı jurnalistin sentyabrın 27-sində müharibə başladı. Kim birinci atəş açdı sualına cavabında deyib. 1 iyul ayında törədildi. O zaman onlar Ermənistan-Azərbaycan sərhədinə hücum etdilər. Bizim mülki şəxslər və hərbi qulluqçular arasında itkilərimiz olmuşdur. 2-ci cəhd avqust ayında baş vermişdir. Ermənistan diversiya qrupu göndərmişdir. Onun başçısı tərəfimizdən saxlanılmışdır və o ifadə vermişdir ki, mülki şəxslərə hücum etmək üçün göndərilmişdir. 3-cü dəfə sentyabrın 27-sində onlar təmas xəttinə yaxın yerləşən bəzi şəhər və kəndləri ağır artilleriyalardan bombardmana tutdular. Biz cavab verdik və bu belə başlamışdır. Prezident vurğulayıb. Döyüş əməliyyatları əsasən cəbhənin Ağdərə, Xocavənd və Qubadlı istiqamətlərində davam edib. Bu barədə Pravdaza Azərbaycanın Müdafiə Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, cəbhənin müxtəlif istiqamətlərində Ermənistan silahlı qüvvələrinə qarşı görülən cavab tədbirləri nəticəsində düşmənin şəxsi heyəti arasında ölən və yaralananlar var. Beynəlxalq Qırmızı Xaç Komitəsi və Rusiya Federasiyasının humanitar dəstəyi ilə Ermənistan tərəfə təhvil verilmiş 85 yaşlı Evgeniya Babayanın Ermənistanda psixoloji və fiziki işgəncələrə məruz qalaraq müstəntiq qarşısına çıxarılması ciddi təəssüf və narahatlıq doğurur. Yeni Sabah xəbər verir ki, Prezidentin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələlər Şöbəsinin müdürü Hikmət Aziyev bu barədə açıqlama ilə çıxış edir. O bildirir ki, Ermənistan tərəfində təqdim olunan səhnələşdirilmiş video yaşlı qadın əvvəlcədən təqdim olunmuş mətn üzrə fikir söyləməyə məcbur edilir. Bizdə olan məlumata görə, həmin qadının yaxın qohumları da Ermənistan xüsusi xidmət orqanları tərəfindən istintaqa cəlb edilmişdir. Döyüş meydanında Ermənistan silahlı qüvvələri tərəfindən yalnız qoyulan və fiziki yardıma ehtiyacı olan Evgeniya Babayan, Azərbaycan tərəfindən bütün zəruri tibbi yardım, insan davranışı və dəstək göstərilmişdir. Ermənistandan fərqli olaraq, bu yaşlı qadın müstəntiq qarşısına çıxarılmamış və Beynəlxalq Qızılxaç Komitəsinin nümayəndələrinin müşahidi ilə xəstəxanaya yerləşdirilmişdir. Prezident İlham Əliyev humanitar təşəbbüsü ilə 2 yaşlı erməni və erməni əsgərlərinin cəsədlərini 18 oktyabrda Ermənistana verilməsi təklif olunsa da, Ermənistan bundan imtina etmişdir. Ermənistan tərəfi yalnız 28 oktyabrda bu qadını, 29 oktyabrda isə erməni əsgərlərinin cəsədlərini qəbul etməyə razılıq vermişdir. Suriyanın şimalından Qarabağdakı döyüşlərdə iştirak etməyə gələn PKK-YPG terror təşkilatının üzvləri məhv edilir. Redaktor Azim məlumatına görə, PKK-nın Suriya qanadı olan YPG terror təşkilatının qruplaşmalarının birinin rəhbəri Firat Biran Qarabağda həyata keçirilən əks düzümə əməliyyatlar zamanı məhv edilib. Məlumata görə,
o PKK-YPG terrorçularının Qarabağa gətirilməsi ilə də məşğul olub. Qeyd edək ki, Piran Suriyanın şimal şərqində fəaliyyət göstərən Qamışlı Hərbi Şurası qruplaşması tərkibində Türkiyə Silahlı Qüvvələrinə qarşı terror əməliyyatlarında da iştirak edib. Ermənilər bu dəfə tanınmış fitness məşqçisi Kamil Zeylanını ölümlə hədələyir. Yeni Sabahs xəbər verir ki, həbsdən çıxdıqdan sonra yardım aksiyasına davam etdiyən idmançı bu barədə sosial şəbəkə hesabında məlumat verib. Bu şərəfsizlər mənim əlimdən yanırlar. İki gündür Telegramda, Instagramda görüntülərimi paylaşıb məni öldürmək istəyirlər. Qeyd edək ki, Kamil Zeynallıya qarşı ermənilərin nifrəti təəccüblü deyil. Belə ki, bir müddət öncə xarici ölkələrdə yaşayan azərbaycanlılara qarşı ermənilərin hücumu başlamışdı. Kamilin çıxışlarından sonra ermənilərə lazımı cavab verildi. Məhz həmin hadisələrdən sonra ermənilər Kamilə qarşı nifrəti hədsiz dərəcədə artıb. Bundan əvvəl də onlar idmançını öldürməklə hədələyirdilər. Ermənistanın başnaziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinə məktub yazıb. Yeni Sabahs xəbər verir ki, bu barədə Ermənistan Xarici İşlər Nazirliyi məlumat yayıb. Paşinyan Ermənistanın Rusiya ilə müttəfiqliyinə əsaslanaraq Putindən Moskvanın İrəvana yardımlara barədə məsləhətləşmələrə başlamağını xahiş edib. Vladimir Putin buna məktuba reaksiya barədə heç bir məlumat yoxdur. Qarabağda müharibə başlayandan Paşinyanın dəfələrlə Rusiya prezidentinə yardım üçün müraciət edib. Lakin Kreml müharibənin Azərbaycan ərazisində getdiyini əsaslanaraq Ermənistanın baş nazirinin müraciətlərini İrəvanın maraqlarına uyğun cavablandırmayıb. Ona görə də Paşinyanın bu dəfəki müraciətinə də müsbət cavab verilməyəcəyi gözlənilir. Xalq artisti Mənsum İbrahimov şəhid olan qardaşı oğlundan danışıb. Yeni Sabahs xəbər verir ki, sosial şəbəkə hesabında bu barədə yazan sənətçi bütün şəhidlərə rəhmət diləyib. Əziz xalqımız, dəyərli dostlar, vətənimizin bütövlüyü uğrunda qəhrəmancasına şəhid olmuş qardaşım oğlu İsrafil İbrahimov üçün başsağlığı verən hər kəsə ailəmiz adından təşəkkür edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Onlar bugün tarix yazan millətimizin qəhrəmanlarıdır. Vətən sağ olsun. Hamısının qarşısında baş əyirəm. Qələbə bizimlədir, Qarabağ Azərbaycandır. Qeyd edək ki, Mənsum İbrahimovun qardaşı Zülfiqar İbrahimovun oğlu bir neçə gün öncə Qarabağ uğrunda gedən döyüşlərdə şəhid olub. O, Azərbaycanın 4 rayonunun işğaldan azad edilməsində bilavasitə iştirak edib.